Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV Xəbər efirdədir, studiyada Mümtaz Xəlilzadədir. Prezident İlham Əliyev aprelin 3-də İtaliya Respublikasının Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirinin müavini Edmondo Çirillini qəbul edib. Dövlətimizin başçısı Azərbaycan-İtaliya ikitərəfli münasibətlərinin uğurla inkişaf etdiyini deyərək, bu baxımdan qarşılıqlı səfərlərin əhəmiyyətini vurğuladı və bu ilin əvvəlindən indiyədək İtaliyanın 3 nazirinin, həmçinin bugün nazir müavininin ölkəmizə səfərinin əlaqələrimizin çox yüksək səviyyədə olmasının göstəricisi kimi dəyərləndirdi. Prezident İlham Əliyev ölkələrimiz arasında münasibətlərin strateji tərəfdaşlıq müstəvisində inkişaf etdiyini qeyd edərək, əlaqələrimizin böyük hissəsinin energetika sahəsi ilə bağlı olduğunu dedi. Hazırda Avropanın enerji təhlükəsizliyi ilə bağlı atılan addımların Azərbaycan-İtaliya əlaqələrini daha da gücləndirdiyini vurğuladı. Dövlətimizin başçısı eyni zamanda İtaliyanın Azərbaycanın birinci ticarət tərəfdaşı olduğunu xatırladaraq, ticarət dövriyyəsinin əsas hissəsinin Azərbaycanın neft-qaz ixracını təşkil etdiyini dedi və bu baxımdan əməkdaşlığımızın strukturunun genişləndirilməsi ilə bağlı əlavə addımların atılmasının zəruriliyini qeyd etdi. Prezident İlham Əliyev Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması və sülh gündəliyi haqqında məlumat verərək ölkəmizin 2-ci Qarabağ müharibəsindən dərhal sonra Ermənistanla sülh müqaviləsinin imzalanması ilə bağlı təkliflərlə çıxış etdiyini diqqətə çatdırdı. Azərbaycan Prezidenti Edmondo Çirillinin ölkəmizə səfərinin məhsuldar olacağını əminliyini bildirdi. Azərbaycan-İtaliya əlaqələrinin min illiklərlə yaşı olduğunu qeyd edən Edmondo Çirilli münasibətlərimizin kökünün hətta antik dövrlərə gedib çatdığını vurğuladı. Azərbaycanın İtaliya üçün çox önəmli ölkə olduğunu deyən qonaq, Cənubi Qafqazda sabitlik baxımından ölkəmizin strateji əhəmiyyəti qeyd etdi, Azərbaycanın regionda müstəqil və suveren siyasət apardığını vurğuladı. İtaliyanın Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirinin müavini siyasi əlaqələrlə yanaşı iqtisadi sahədə əməkdaşlığın da xüsusi əhəmiyyət kəsb etdiyini bildirdi. Prezident İlham Əliyev aprelin 3-də Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlcuq Bayraqdarı qəbul edib. Selçuk Bayraktar Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın salamlarını dövlətimizin başçısına çatdıraraq, Türkiyədə baş verən zəlzələnin fəsadlarının aradan qaldırılmasında göstərilən qardaşlıq yardımına görə Rəcəb Tayyip Erdoğanın Azərbaycan Prezidentinə minnətdarlığını bir daha ifadə etdi. Dövlətimizin başçısı salamlara görə təşəkkürünü bildirdi, onun da salamlarını Türkiyə Prezidentinə çatdırmağı xahiş etdi. Prezident İlham Əliyev zəlzələ zamanı həlak olanlara bir daha Allahdan rəhmət diləyərək, Azərbaycanın Türkiyəyə yardımını qardaşlıq borcu kimi dəyərləndirdi. Azərbaycan Prezidenti bu yaxınlarda Ankarada Türkiyə Prezidenti ilə görüşünü və Rəcəb Tayyip Erdoğanın Azərbaycana səfərini məmnunluqla xatırlayaraq, Türkiyə Prezidentinin işğaldan azad edilmiş ərazilərimizə səfərlərinin xüsusi əhəmiyyət daşıdığını qeyd etdi. Prezident İlham Əliyev Türkiyənin müdafiə sənayesinin son illərdə çox böyük nailiyyətlər əldə etdiyini deyərək, bu xüsusda Baykar şirkətinin fəaliyyətinin aparıcı rol oynadığını vurğuladı və bu şirkətin istehsal etdiyi məhsulların vətən müharibəsi dövründə erməni işğalçılarının hərbi texnikasının məhv edilməsində oynadığı rolu bir daha qeyd etdi. Söhbət zamanı Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün digər sahələrdə olduğu kimi hərbi və müdafiə sənayesi sahələrində də uğurla inkişaf etdiyi vurğuladı. Əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparıldı. Sonda dövlətimizin başçısına xatirə hədiyyəsi təqdim olundu. Azərbaycan İrana cavab notası təqdim edib. İran Azərbaycandakı səfiri Seyid Abbas Musəvi Xarici İşlər Nazirliyinə çağırılıb. İran tərəfinin notasında Azərbaycan mediası ilə bağlı qeyd olunanların obyektivliyi əks etdirmədiyi vurğulanaraq, İran tərəfinə cavab notası, eyni zamanda İran mediasında ölkəmiz əleyhinə yayılan bir sıra məqalələrin siyahısı təqdim olunub. Bildirilib ki, ölkəmiz əleyhinə yayılan yalan, böhtan və qərəzli məlumatlar münasibətlərə xələl gətirir və anlaşılmazlıqları daha da dərinləşdirir. Görüşdə İran mediasında Azərbaycan əleyhinə yalan və qərəzli məlumatların yayılmasının qarşısının alınması məqsədi ilə təxirəsalınmaz tədbirlər görülməsinin zəruriliyi vurğulanıb. Azərbaycanın müvafiq dövlət qurumlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində millət vəkili Fazil Mustafaya qarşı törədilən sui-qəsdlə bağlı bir neçə nəfər saxlanılıb, digər şəxslərlə bağlı araşdırma aparılır. Prosesin gedişatı haqqında əməkdaşlarımızın hazırladığı sujeti təqdim edirik.
Milli Məclisin üzvü Fazil Mustafa'ya karşı terror İran'ın Azərbaycanda yarattığı şəbəkə vasitəsilə reallaşdırılıb. İlkin məlumatlara göre aparılan işlə bağlı yeni detallar ortaya çıkıp, saxlanılanlar arasında İranda gizlənərək deputat Fazil Mustafa'ya onu terrorla öldürəcəkləri barədə təhdid ünvanlayan Hüseyin Hüseynov'un kardeşi Həsən Hüseynov da var. Hüseynov kardeşleri terrorçuluğa cəhd və dövlətə xəyanət əməllərinə görə İranda gizlənən İskəndər Hüseynov'un kardeşi oğullarıdır. Həsən Hüseynov həmçinin Tural Məmmədov adlı şəxsdən İran xüsusi xidmət orqanlarının tapşırıqlarını icra etdiyi üçün pul vəsaiti alıb. Tural Məmmədov özü xarici xüsusi xidmət orqanlarının tapşırığı ilə Azərbaycanda güdmə, tapşırılan ünvanların gizli video çəkilişlərini aparmağa görə bir müddət əvvəl həbs edilib. Azərbaycanda həm polis sisteminde, həm digər güc strukturlar sisteminde təşkil edilmiş operativ və çevik addım atma qabiliyyəti bu günlərim Azərbaycanın öz vətəndaşı, Azərbaycan dövlətinin öz vətəndaşlarının qoruması işini daha səmərəli və mütəşəkkil şəkildə təşkil etməsi imkan verir. Baş verən cinayetin karakteri, iştirakçıların kimliği, istifadə olunan metodlar bu terror aktının arkasında İran xüsusi xidmət orqanlarının daha dəqiqi beynəlxalq təşkilatlarda hazırda terrorçu qurum kimi tanınması istiqamətində müzakirələr aparılan sepahın dayandığını aydın şəkildə göstərir. Bu, İranın Azərbaycana qarşı dövlət səviyyəsində apardığı terror siyasətinin növbəti təzahürüdür. Buna qədər Azərbaycana qarşı Ermənistanda terror siyasəti həyata keçirirdi. Onlarla Azərbaycan vətəndaşı Ermənistanın terror şəbəkələrinin ölkədə törətdiyi qanlı cinayətlərin qurbanına çevrilib. Beləliklə, İranla Ermənistanın Azərbaycana qarşı münasibətdə bir ortak nöqtəsi də dəqiqləşdi. Bu, Azərbaycana və ya Azərbaycanlılara qarşı törədilən terror aktlarıdır. Hadisənin törədilməsindən qısa bir müddət sonra bu hadisəni törədənlər aşkarlandı. Bu, eyni zamanda bütün tərəflərə mesajdır. Bu cinayəti törədənlərə də, bu yolda olanlara da, bu cinayətin təşkilatçılarına da bildiyiniz kimi artıq bununla bağlı mövqe müəyyənləşdirildi ki, İranın bu prosesdə rolu var. O tərəfə də bir mesajdır ki, onlar bilməlidirlər ki, ən kiçik təxribatların, cəhdlərin qarşısı Azərbaycan tərəfindən alınacaq. Özünü İslam dininin aparıcı bir dövləti adlandıran bir ölkə tərəfindən Azərbaycana qarşı, yəni müsəlman etiqadına söykənən bir xalqa qarşı, onun dövlətinə qarşı, onun dövlət nümayəndəsinə, deputatına qarşı atılan addım heç şübhəsiz ki, heç bir halda qəbul edilən deyil. Məlumatlarda həmçinin bildirilir ki, millət vəkilinə hücumun təşkilatçısı Hacı Azər kimi tanınan Sərcanov Azər qatı təriqətçi dindardır. O, 2010-2019-cu illərdə dəfələrlə İran İslam Respublikasında səfərdə olub. Deputata atəş açan Səbuhi Şirinov da İranın Azərbaycanda genişləndirməyə çalışdığı təriqətçi cəryanının aktivistidir. O, son bir neçə ildə səbəbi məlum olmadan İran İslam Respublikasına 15 səfər edib. Bu arada Azərbaycanda İran şəbəkəsinin ifşası və neytrallaşdırılması məqsədi ilə əməliyyatlar davam etdirilir. Bugün növbəti belə qrup saxlanılıb. Onlar törətdikləri cinayət əməlini etiraf edib və dövlət sərhədini pozmaqda məqsədlərinin İrandan Azərbaycana narkotik vasitə gətirmək olduğunu söyləyiblər. Xatırladaq ki, deputat Fazil Mustafa yaşadığı evin qarşısında Kalaşnikov konstruksiyalı avtomatdan açılan atəşlə ağır bədən xəsarətləri alıb. Faktla bağlı Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri üzrə cinayət işi başladılıb. İş üzrə saxlanılan şəxslər hazırda Dövlət Təhlükəsizlik Xidmətinin dindirilir. Həmçinin onların yaşadıkları ünvanlara baxış keçirilir. Jalim Təlimova, Nisullah Məmmədli, Elvin Hacəliyev, AzTV Xəbər. Şu istiqamətində sonuncu əməliyyatdan sonra ordumuzun nəzarətinə keçən kəndlərin görüntüləri yayımlanıb, Şuşanın Allahqulular və Zamanpəyəsi kəndlərinin görüntülərini təqdim edirik.
Azərbaycan dünyada ərazisi mina ilə ən çox çirklənmiş ölkələr sırasındadır. Ermənistan ölkəmizə qarşı mina terroru əfsuslar olsun ki, bugün də can almağa davam edir. 2020-ci il noyabrın 10-undan indiyədək onlarla insan mina terroru nəticəsində həlak olub və ya müxtəlif dərəcəli xəsarətlər alıblar. Mina belası erməni terrorizminin əsas göstəricilərindən biridir. Ermənilər uzun illər ərazilərimizi işğal altında saxlayarkən torpaqlarımızın böyük hissəsini minalayıb. Hətta 2020-ci ildə Ağdam, Kəlbəcər və Laçın rayonlarını tərk edərkən ermənilər həmin ərazilərə əlavə minalar bastırıblar. 2020-ci il noyabrın 10-undan indiyədək yüzlərlə insan mina terroru nəticəsində həlak olub və ya müxtəlif dərəcəli bədən xəsarət alıb. Azərbaycan dünyada mina ilə ən çox çirklənmiş ölkələr sırasındadır. İlkin hesablamalara görə Ermənistan işğal zamanı 1 milyondan çox mina bastırıb. Beynəlxalq mütəxəssislərin hesablamalarına görə Azərbaycana ərazilərin minalardan təmizlənməsi məsələsini həll etmək üçün təxminən 30 il və 25 milyard ABŞ dolları lazımdır. Martın 1-dən 31-nə dək Tərtər, Kəlbəcər, Ağdam, Xocalı, Xocavənd, Füzuli, Şuşa, Laçın, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan mina təmizləmə əməliyyatları zamanı piyada əleyhinə 270, tank əleyhinə 656 mina və 1465 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. 5983,6 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Kör təbii şəkildə, plansız halda bütün yaşayış məntəqələrimizdə geri çəkilmə yollarının hamısını bu minaları buraxıb getdilər. Bütün cəhpə boyu minadan təmizləmə əməliyyatlarını bütün qurumlarımız həyata keçirməsi əslində hesablanıb ona ki, minimum itkilərimizin iki mərhələdə olsun. Bir də gələcəkdə indi məskunlaşma başlayan zaman bölgələrə artıq geri qaydaşın təhlükəsizlikləri sığortalanmış olub. Düşmənin bastırdığı minalar keçmiş məcburi köçkünlərin öz evlərinə qayıtması üçün ciddi təhlükədir. Buna görə də müvafiq qurumlar baş verə biləcək xoşa gəlməz halların aradan qaldırılması, minaların aşkar edilərək zərərsizləşdirilməsi istiqamətində fasiləsiz olaraq çalışırlar. Əfsuslar olsun ki, həyata keçirilən iri miqyaslı tədbirlər nəticəsində hər gün Ermənistanın mina terroru haqqında yeni məlumatlara şahidlik edirik. Məsələn, ötən gün Tərtər rayonunun azad olmuş ərazisində yerləşən Azərbaycan ordusunun bölmələrindən birinin hərbi qulluqçusu əsker Niftaliyev Novruz Eldənizoğlu minaya düşərək həlak olub. Bu fakt Ermənistanın cinayət əməllərini bir daha təsdiq edir. İstər yerli, istərsə də beynəlxalq mütəxəssislər Ermənistanın mina terrorunu qəti şəkildə pisləsələr də, dünya ictimaiyyəti bu məsələyə kəskin etirazını bildirməkdə tələsmir. 300-ə yaxın şəxs məhz bu müharibə bitəndən sonra bu və digər şəkildə istər şəhid olub, eyni zamanda yaralanıb. Əgər sülhün bərqərar olmasını istəyirlərsə, bunlar o xəritələri təqdim etməlidir. Eyni zamanda minalarla bağlı bu məsələlərə aydınlıq gətirilməlidir. Lakin ermənilər bundan ciddi cəhdlə istifadə edir. Çox təəssüf ki, beynəlxalq qurumlar da buna göz yumur. Faktlar göstərir ki, beynəlxalq təşkilatlar, ayrı-ayrı ölkələrin parlamentləri, insan hüquqlarının müdafiəsi ilə məşğul olan qurumlar Azərbaycana qarşı davam edən mina terroruna sərt reaksiya verməlidirlər. Aidiyyəti qurum və təşkilatlar məsələ ilə bağlı çağırış etməli, Ermənistanın törətdiyi cinayətlərin qarşısı alınmalıdır. Nuray Mustafa, Nicat Qasımov, ASTV Xəbər. Bakı Olimpiya stadionunda maraqlı futbol qarşılaşması keçirilib. Bu dəfə meydana çıxanlar erməni terrorunun daha doğrusu elə bir qədər əvvəl söhbət açdığımız minaların qurbanları olub. Bu kadrlar mina partlayışları nəticəsində xəsarət almış amputant şəxslər arasında keçirilən futbol oyunundandır. Erməni terrorunun qurbanlarına çevrilən bu insanlar öz əzmkarlıqları ilə sanki terrora meydan oxuyurlar. Minaya düşərək öz ayağımı, sol ayağımı dizdən aşağı itirmişəm. Yəni, bundan sonra mənim həyatımda çox dəyişikliklər oldu. Ancaq ən önəmli dəyişiklik odur ki, mən heç bir zaman
özümə qapanmadım və çox şükürlər olsun ki, belə bir idman növündən rastlaşdım və bugünkü gün biz burada Azərbaycanda həm bu idman növünü, həm də ki minalara qarşı təxribata yox deyirik. Meydanda topu qovanlar, əzmkar insanlar arasında hələ 1-ci Qarabağ müharibəsi dövründə minaya düşənlər də var idi. 94-cü ildə mina partlayışından sağ ayağımı itirmişəm. Sonra da həyatımı fəal şəkildə davam etdirərək idmanla məşğul olmuşam. Haradasa 4-5 ildə futbolla məşğulu. Mina qurbanları top ətrafında Azərbaycan Mina Təmizləmə Agentliyi və Azərbaycan Futbol Federasiyaları Assosiasiyasının təşəbbüsü ilə toplaşıblar. Yeri gəlmişkən, bu iki qurum arasında anlaşma memorandumu imzalanıb. Məqsəd maarifləndirmə, mina təhlükəsizliyi ilə mübarizə tədbirlərində futbolun potensialından istifadə etməkdir. Hesab edirik ki, AFFA və ANAMA arasında imzalanmış bu memorandum həm maarifləndirmə baxımından, həm mina partlayışları zamanı xəsarət alan şəxslərin ictimaiyyətə daha yaxın olmasında köməklik göstərəcək və gələcəkdə müsbət nəticəsini verəcək. Belə yarışların təşkili mina problemi ilə üzləşən şəxslərin cəmiyyətə reinteqrasiyası baxımından da əhəmiyyətlidir. Hamımız bilirik ki, futbolun auditoriyası çox böyükdür, futbol çox populyar oyundur və bu imkandan istifadə edərək mina təhlükəsizliyi ilə mübarizə üzrə maarifləndirmə tədbirlərini keçirməkdir. Analoji yarışların gələcəkdə də keçirilməsi nəzərdə tutulub. David Nuraşvili, Allahverdi Məmmədov, Ceyhun Vaqifoğlu, AzTV Xəbər. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi də diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif verətləriniz barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizlə əlaqə yaratmaq mümkündür. Belə, təqdim edəcəyimiz xəbərlər bu qədər. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.